Salam aleyküm. Salam aleyküm. Bugünkü müsahiblərimiz Rüyal Bəy və Sevər xanım. Xoş gəlmişsiniz. Hoş geldin. Adınız, soyadınız? Mənim adım Əsgərov Rüya. Benim adım Rəhman ve Sever. Yaşınız? 23 yaş. Boyunuz? Neçə yaşın var? Boyum 1 metr. Yaş. Burada gülmək bilirsin ya. Dur o mimikalarına görə. Mən o məzəli danışır onu görə. Bəs sən ya yaşını demədi o. 91-ci iləm. Yox, 91 il nədir sən? Neçə yaşın var? 34 tamamım. Okey, həm düzdür. 34 yaş neçə aylıq? 3 aylıq. Ya. Siz? Mən deyəsən Pəzar. Mən ayları biraz bilmirəm. Neçə yaşınız var? 23 yaşım var. İli nədir? İl? Hə. Biraz qoyun il ya. Bu da yəqin quzu ilidir. Sənin Yox, mən o %100 öküz ili olar. Nə ilisən? qız böyük. Nə? Türkdən il. İliniz nədir? 20 bilmirəm. Hansı ayda doğumsan? Avqustun 28. Ağustos ayı, hə, quzu ili. Kuzu ili. Evet. Qoyun ili də o da. Yox, quzu. Kuzu ili də olur. Harda doğulub böyümüsünüz? Mən Astarada. Buradan Astaraya salam olsun. Siz? Mənim Rasiyan Sardo. Hə? Rasiyan. Xaricdə budur. Bəli, xaricdə doğulub. Amma böyümüyor. Hobbiləriniz nədir? Hobilərdə ucu mən bilmirəm. Hobilər nə demək? Mən bilmirəm. Mən də bilmirəm. Misal Bunu üçün, keçək. Mən oturmazda bunu keç. nədə həyəcanlanırsan misal üçün ən çox? Jurnalistə sual. Yox, Jurnalist eləm sual verir. yox, jurnalist nə? Deyirəm ki, hobbiləriniz nədir? Jurnalistə söz yoxdur axı. Nədir elə söz? Ya sual vermirlər. Misal üçün, nəyə marağınız var, onu demək istəyirəm. Ən çox gəzmək. Və sizin? Mən də gəzmək. Gələcəkdə özünüzü harda görürsünüz? Gələcəkdə çətin sualdır, bilmirəm. Və siz? Sən bilmirəm, elə burada gör. Şpagat aça bilirsiniz? Onu hələ bacarmır. Yox, bacarmıram. Bacara bilərik, hə? Hələ bacarmırsan da. Bəli. Nə idmanla məşğul olursunuz? Qanitasız döyüş. Oydu. Neçə il? 3 il. Və siz? Mən hələ ki qaydası döyüşlərə getməmişəm. Siz pasiv həyat yaşayırsınız? Evdə yatdırıyam. Sevgi yoxsa pul? Sevgi də olmalıdır, pul da olmalıdır, ikisi də. Sevgisiz pul. Hani sevgi də olmalıdır, pul da olmalıdır ki, yaxşı yaşasın. Hər sən canım. Pul yoxsa sevgi yoxdur. Pul olmasa nətə yaşasın? Hayır, sevgi deyiləm. Sevgi yoxsa pul. Sevgi də pul Zaten yox. çörək tapıb yeyəcəksən, acını ölməyəcəksən. Sizdə bəs sevgi yoxsa pul? Məncə sevgi. Sevgi çünki hər şey deməkdir. Pul tapmaq olar, amma sevgin yox. Bizdə İkisini də, ikisi də lazımdır. məncə ikisi də lazım. Sən nə deyək? Bu günə qədər, bu yaşa qədər nə əldə etmisiniz? Heç. Heç nə? Heç nə əldə etməmisən? Yəni, Bir yoksunuz. yox. Əslində. Burada burası kəzəsizə. Çumbuğamız. Yox, yəni ayıq adamsınız, onu dedim. O demə. Yəni, Ayaq adamsan. Ayaq olmasa, insan yer yemezdən. elə insan var, yaxşı insanlar da var. Amma pis insanlar, ayaq Nə deyirsən ha? tapdalar var. O nə deyir? Yəni bir yoksan. Yox, deyirəm, prosta. Çox bilmiş. Bilmişdən özümə görə. Çox bilmiş. İndi Sevər xanıma sual verəm. Rüyanın yanında özünü necə hiss edirsən?
Pozitif. Hoş yani. Pozitif nedir? Pozitif dedim ben. Pozitif deme. Neçədə Evet. yatıb durursunuz? Nece? Neçədə yatıb durursunuz? Birin yarısında bir İkide. tamamda yatırım. İkide yatırıq saat. Ben 2'de yatsam. Aslında yalan değil. Ulan mutlu ya. Bir de yatırım saat 10'dadır. Ha, güzel. Asıl. Ne hayat kadar pulunuz yaşam. var? Ne kadar pulunuz var zapasta? Özüme göre var. Ne kadar misal üçün? Vardan özüme göre. Misal üçün. Var özüme göre. Ne kadar da ne kadar. Ramiz patladı. Hardasa 40 minim var. Hayır, ben 30 bin demiştim. Yalan. Sizin? Ben götürdüğüm için yoktu. Sadece Evet, 200 oradan manat. təbii şeyler sen de ev götürmüşsən. Tabii ki. Çok düzgün yoldasan, düz eləmişsən. İçki içərsiniz. Haftada bir defa için. Qan qrupunuz neçədir? Tam grubumu bilmiyorum. Ben grubu bilmirsən. Yok bakmamışım. Niye? İndi yeşunda mən bir sual qoyacağım. Sen buna sual ver, bu da sənə bir sual versin, ama bizdə də. Hı hı. De. Sualını ver də. Sağ ol be. Aile hayatı kurmak isteseniz, Ay Allah. Her iki düşünmürüm. onu düşünmeye lazım. Ya Azerbaycan'da bu Azerbaycan'da oldu. Ben tabii tamam mı? Hele ki Siz misal üçün Ben evimin pulunu kurtarmalıyım Real. Onu kurtardıktan sonra... pulü var da bir şeyle Yok, yapar özel. istemem. Öz için evine. Sen de bir sual ver ona, Reymen gelen. Ben son vereyim. Ben sorarım. Ay bilmiyorum nasıl olurum. Harda evin olmasını istersen. Gəncədə də olsun Bakıda. Hadi sen bu burası. İnşallah. Siz evlenmek için misal üçün oğlan boyu ne kadar olmalı? Necə yani? Normal, balaca. Özüme uygun insan. 1 metre. Benden biraz indir olsun bari. Bir tık. Ya da normal. Bilmiyorum biraz... Ama fərqi yoxdur. Elə insan, elə xanım var, bir ondan 1.60'lık xanım evlənir. Ne? Xanımın boyu 1.65'dir, Ne diyor? oğlan boyu 1.10. Ben niye görmedim mesela? Görmüşəm çox qabağıma çıxdı. Ben hiç görmedim. Her şeyde inanma. Real insan görmüşəm göz qabağı. Hardadır? Televizor. Harda? Görmüşəm. Bu demem, derim elimden tut. Ya. Bir sevgi etraf ile cemaatin gözün qabağında. Hadi deyil düşünmürüm. El vurmasam da sevgi etrafı eləmək olur aslında. Mən səni sevirəm. Bir var da mən sevir Real bak. O da mən sevir değil. Rüyada vardı. Ya. Biraz onlar çok bakma onun olur. Sen öldürer. Bence. Yazırsın bana. Sağ olun. Bak